Bugün Elm və Təhsil Nazirliyinin tabeliyində Təhsil İnkişaf Fondu, Kapital Bank və Visa şirkəti arasında memorandum imzalanmışdır. Bu vahid tələbə kartının yaradılması və yeni tədris ilində təqdimatı üçün nəzərdə tutulur. Kart artıq bütün Elm və Təhsil Nazirliyinin tabeliyində olan universitetlərlə, tələbələrlə başlayacaqdır. Kartın tətbiqinə daha sonra könüllü olaraq özəl və digər dövlət ali təhsil müəssisələrinin tələbələrinə şamil olunacaqdır. Tərəfdaşlar tərəfindən artıq 150 bin kart sifariş verilmişdir. Bu ayın sonuna qədər bu kartların hazır olması gözlənilir. Düşünürəm ki, bu kartın gələcəkdə təhsil kartına çevrilməsi imkanı da var. Yəni, bu müəllimləri həm ali təhsil sahəsində, eyni zamanda ümumi təhsil müəssisələrinin müəllimləri üçün də tətbiq oluna bilər. Visa şirkəti tərəfindən kifayət qədər böyük imtiyazlar var fərqli segmentlərə, həm kütləvi kartlara, yəni əhalinin hər bir təbəqəsinə toxunan, həm xüsusi imtiyazlar premial kartlara və biz düşünürük ki, əlbəttə tələbə kartları üçün tələbələrə yönümlü olan və onların sırf birbaşa həyatlarını, rifahlarını yaxşılaşdıran istiqamətlərdə və segmentlərdə satış nöqtələrində onlar üçün xüsusi bir tədbirlər, xüsusi indirimlər və yaxud hər hansı bir digər imtiyazlar təqdim edək. Bu layihədən ən çox götürə biləcək tələbələrin faydası xüsusi imtiyazlardır, hansı ki biz də bank olaraq burada böyük layihələr düşünmüşük. Bundan əlavə Təhsil Nazirliyinin özün böyük dəstəyi var və bayaq Nürəm də qeyd elədi ki, Mədəniyyət Naziri kimi və nəqliyyat sektorunda və s. tələbələrə əlavə güzəştlər olunacaq. Bizim bütün partnör şəbəkəmizdə olan imtiyazları və sözsüz ki, tələbələrə daha fərqli yanaşma ilə həmin o güzəştlər verilməsini planlaşdırmışıq. Artıq danışıqlara başlanılır.